Vətən uğrunda gedən döyüşlərdə canından keçən əskərlərimizdən biri də Xocavənd rayonunun Xocavənd kənd sakini Qazi Səfərov Vüqar Məzahiroğludur. O 2020-ci ilin sentyabrın 27-sindən başlayaraq məşhur kəşfiyyatçı və döyüşçü kimi yağı düşmənlərə qarşı Füzuli, Cəbrail, Zəngilan, Qubadlı və Xocavəndin azad olunması uğrunda gedən qızğın müharibədə iştirak edib. Oktyabrın 13-də kontuziya alır və bir neçə gündən sonra müalicəsini yarımçıq qoyaraq Şuşa ətrafı və Şuşa şəhərinin alınması uğrunda döyüşlərə qoşulur. Noyabrın 7-sində Şuşa ətrafında ayağından yaralanır və onun vəfat etməsi xəbəri gəlir. Bu zaman onun Xocavənddə şəhid kimi qəbul edilib. Dəfn mərasiminə hazırlıq işlərinə başlanılır. Noyabrın 9-unda təkrar 3-cü dəfə Şuşada ayağı, əli və kürəyindən yaralanır və onunda səhər saat 04:30 radələrində ana və atasına sağ olduğu haqqında məlumat verilir.